Gözlerimiz her vaxt xeyir olsun. Bu göz isə orijinal 3 otaqlı 80 kvadrat metr sahəsi olan tam təmirli mənzil çəkisi təqdim edirəm. Mənzilimizin komisi, mətbəx mebeli, hamam tualetinin aksesuarları hamısı qoyulub, tam hazır vəziyyətdədir. Pərdələr də asılıb. Bura mənzilimizin yataq otağıdır. Geniş koridoru var. Polu parketdir. Qazı su işığı daimidir. Sənəd kupçadır, kupça əldədir. Burada yerləşir mənzilimizin qonaq otağı. Qonaq otağından burada yerləşir mətbəx. Ya mətbəxin də ayrıca pəncərəsi. Mətbəx mebeli yığılıb, komisini də göstərim sizə. Komisidir, gördüyünüz kimi. Sənəddə də orijinal 3 otaq gedir. 80 kvadratdır. Qiymət 103 min manatdır. 103 min manatdır. Yerləşmə yeri Xırdalan şəhəri Heydər Əliyev prospektinin kənarında yerləşir. Əmlakçının telefon nömrəsini görürsünüz. Zəng vurun, gəlin baxın.